arestan se urgagan sjedinstva. A to mam je delova. Ha, 12 plus. Məhz elə bu yaşda uşaqlar daha çox təsir altına düşürlər. Salam olsun yaxşılara, salam olsun dostoyna bratvaya, farto masti auye, vecher v khatu, chasik v radost, chefir v sladost, zhizim varam, smert musaram. Neyse buna biraz başka cür de deyirlər, ama bu videoda söyüş olmayacaq. Sizin Varovskoy aləmə simpatiyanız yaranmasın deyə məndə antidot var. Klasik musiqi qoşacağım. Görəsən bu yaxşılar və dostoynular kimdir? Sən ya mən? Kim bizi bizdən xəbərsiz koronavat edib, hansı bir statusa kateqoriya aid edib? Və ümumiyyətlə, Varovskoy aləmdə koronasiya nə olan bir şeydir? Kimdir vorlar, lotular, avtoritetlər, yaxşı oğlanlar, yaxşı qızlar? Və ümumiyyətlə, bu yazılmamış kodeksin mərkəzi ofisi hardadır və bunun işçiləri kimdir? Yoxsa burada hər şey könüllü şəkildə baş verir? Bu mövzu bizim cəmiyyətimizin və Sovet İttifaqından çıxan ölkəmizin yaralarından biridir. Bu mövzunun nə qədər cavan və yaşlı qurbanları var. Əksəriyyəti artıq yaşamır, digərləri isə həbsxanadadır. Onların dilində zonda və yaxud da ki zonada. Bu videoda mən kriminal iyerarxiyanı iki kateqoriya böləcəm. Qanuni oğrular və malaletkaların pseudo-Varovskoy aləmi. Ola bilsin indi balaca bir pseudo-oğru malaletka sözünü eşidib ağlına ilk gələn həbsxana oldu. Çünki onun beyni bundan artıq düşünə bilmir. Amma onun fikirləşdiyi kimi deyil. Malaletka az yaşlı, uşaq balaca deməkdir. Mən malaletka sözünü istifadə edirəm, amma bəzən bu malaletkaların 30 plus yaşı var və çox təəssüf ki, belə 30 plus yaşı olanlar Azərbaycanda çoxdur. Malaletka sözündən başqa siz bu videoda çoxlu rus sözləri eşidəcəksiniz. Çünki qanuni oğrular anlayışı hələ Sovet hakimiyyətinin əvvəllərində yaranıb. Hardası 1923-1930-cu illərdə. Və buna görə də Varovskoy aləmin dili rus dilidir. Lap dərinə İrfahana qədər getməyə. Çünki bütün bu söhbətlərin romantizasiyası elə Sovetdən başlayıb və gəlib çıxıb bugün gənc beyinlərə. Gəlin bir araşdıraq bu cinayət iyerarxiyasının kökləri hardan gəlir, bunun mənbəyi hardadır və Azərbaycanda qaqalar cəmiyyətinə bu necə gəlib çıxıb və təzə-təzə bığları çıxan türmə romantikası yaşayan qaqaların AUE dedikləri nə deməkdir? Və burada bizə yenə böyük qardaşımız Wikipedia lazım olacaq. Azərbaycan dilində qanuni oğru, rus dilində isə vor v zakoni və ya zakonnik. Bəziləri vor zakon söz birləşmələrini istifadə edirlər, amma vor zakon deyilən bir şey yoxdur. Hələ bolşevikların vaxtlarında 1920-1930-cu illərdə hakimiyyət tərəfindən cinayətkərlərə qarşı dəhşətli müharibə başlamışdı və o zaman millərlə oğru, quldur, manyak və s. şəhərin küçələrindən lagerlərə köçmüşdülər. Və həmin o lagerlərdə oğru ideologiyası yaranmağa başlayır. İdeologiyanın əsas fundamenti tamamilə heç bir hakimiyyətə tabi olmamaq. Cinayət aləminin qanunlarına sadiq qalmaq üzərində qurulur və bir də nəzərə alın ki, mənim danışdığım vaxt Sovet İttifaqının hələ təzə-təzə yaranma vaxtlarıdır. Bir müddət sonra cinayətkarlar kateqoriyalara bölünməyə başlayır. Layiqli oğrular, dostoyni kateqoriyası, bura şəhərin dükanlarını soyanlar, evlərin forçikalarından nəsə oğrayanlar, midvijatniklar, yəni seyfləri açanlar və s. Bunlar hamısı elita kastasına aid idi. Siz təsəvvür edin ki, kimsə forçikadan nəsə oğrayır və o artıq avtomatik elita kastasına düşür. Amma bunlar da hamısı boş şeylərdir, çünki əsas məqsəd bunlar deyildi. Hər şey həmişəki kimi gəlib birbaşa siyasətə dirənirdi. İndi izah edəcəm niyə. Əksəriyyəti düşünürlər ki, Varovskoy aləm Gürcüstandan gəlib və bu Stalinlə əlaqədardır. Amma bu səhvdir. Sadəcə Gürcüstanda bu hərəkat getdikcə daha çox məşhurlaşırdı və avtoritetlərin sayı orada çoxalırdı. Hətta Gürcüstanlı avtoritet Taro deyir ki, bugünümüzdə artıq qanuni oğrular anlayışı yoxdur. Çünki o vaxtı qanuni oğru termini imperatoru ləğv etməyə kömək edənlərə qarşı istifadə olunurdu. Stalin hələ hakimiyyətə gəlməmişdən əvvəl imperiyanı belə üsulla rədd etməyə çalışırdı. Nəzərə alın ki, qayrət və oğurluq bolşeviklərin əsas mübarizə metodlarından biri olub. Amma bu o demək deyil ki, Stalin bu ideologiyanın yaradıcısıdır. Axırda əlbəttə ki, Stalin öz məqsədinə çatdı, qanuni oğrular cəmiyyəti isə öz aktuallığını itirdi və onlar artıq lazım deyildilər. Avtoritetin sözündən elə çıxır ki, daha sonra bütün yaranan qruplaşmalar, ortaya çıxan tək-tük avtoritetlər birazca ana ideologiyasından fərqlənirlər və kənara çıxırlar. Buna baxmayaraq, bugünə qədər Varovskoy aləmi yaşayır və kodeksləri də dəfələrlə dəyişib. Misal üçün, qabaq oğru evlənə bilmirdisə, bugün bu mümkündür. Oğru heç vaxt öz qardaşlarını satmazdı, hakimiyyətlə əlbir olmazdı. Amma indi isə biz tamamilə başqa şey görürük. Sizin qulaqlarınızı yormamaq üçün bu Varovskoy aləmin ən qısa tarixidir. Ümumiyyətlə, bu mövzunun daxilində çoxlu bir-birinə zidd olan məqamlar var və bunların hamısını həzm etmək çox çətindir. AUE anlayışına qalanda, indi siz biləcəksiniz ki, bu AUE nə olan şeydir. Bu da hardası 2004-2005-ci illərdə
həbsxanalarda yaranan abbreviaturadır. Və bu abbreviaturanın 3 versiyası var. İlk versiyası belə olub: Aristantum Uvajeniye i Yedinstva. Daha sonra isə Aristantski Uklad Yedin. Və bəzən isə Aristantskaya Urqaganskaya Yedinstva kimi yazırlar. Və bu qaqaların istifadə etdiyi Auye'nin nə mənası var? Və niyə məhz Auye? İndi izah eləyəcəm. Auye mənası o deməkdir ki, Aristantskaya Urqaganskaya Yedinstva oğru biliyi deməkdir. Belə danışsam çox uzundur onun əhvalatı. Əhvalat yəni yani ki, Varovskaya çox dərin bir dəryadır. Deməli, həbsxanalarda Malyava deyilən bir şey var. Həmçinin Azərbaycan həbsxanalarında da bu termindən istifadə olunurdu, bəlkə də indi də istifadə olunur. Malyava, yəni balaca bir məktub. O məktub hansını ki, hər an udmaq olar, çünki tutsalar poxu çıxacaq. Və Darojnik bu məktubu yerinə çatdıran adam, əgər onu tutsalar, bu məktubu udmalıdır. Qısaca çox balaca bir şeydir. Və bir-birinə Malyava, yəni məktublar yazanda məhz elə bu sözlərlə başlayırdılar. Aristantski uklad yedin və yaxud da ki, Aristantska Urqaganska yedinstva. Yəni ki, düstaq, ürəkan birliyi, nəsə belə bir şey. Bizim dildə bu düb abbreviaturasını alır. Və nəzərə alsaq ki, bir dəftər kağızına çoxlu məlumat yazmaq lazımdır. Həmin o cümlələri qısaldıb, Auye kimi yazırlar. Sən isə tükəndən saqqız oğuruyorsan, çıxıb çöldə onu buna sataşıb güya kimisə sındırırsan. Ondan sonra 15 sutqalıq abizyanika düşüb çıxıb maksimum miauye deyəcəksin. Ona görə də elə eləmə bura, çünki auye anlayışının sənə heç bir aidiyyəti yoxdur. Qabaq Azərbaycanda qaqalar auye abbreviaturasını bilmirdilər və sonra nəsə baş verdi və qaqaların dilinə düşdü. Bu arada elə bu yaxınlarda avqustun 17-si Rusiyada auye hərəkəti qadağan olundu və artıq auye ekstremizm kimi qəbul olunur. Və buna görə hətta sizi 12 il həbsxana həyatı gözləyə bilər. Düşünürəm ki, bu həm yaxşı, həm də pis qanundur. Pis çünki qadağan olan bir şey adamı cəlb edir. Əsas da düşüncəsi formalaşmamış balaca uşaqlarda. 30 pluslar da istisna deyil. Amma Azərbaycanda Auye ilə vəziyyət elə də yaxşı deyil. Mən girdim Instagrama və yüzlərlə Varovskoy yerli səhifələr tapdım. Bir belə Varovskoy səhifə 10 dənə Varovskoy səhifə doğur. Məncə bu səhifələr öz statistikalarını açsalar, onların auditoriyalarının yarısından çoxu 13-17 yaşlı uşaqlardır. Və maraqlısı bu səhifələrdə yazılan şərhlərdir və bu şərhlərdə istifadə olunan terminlərdir və mən sizi birazdan onların möhtəşəm terminologiyası ilə tanış edəcəm və siz hər dəfə eşitdiyiniz amma başa düşə bilmədiyiniz sözlərin mənasını biləcəksiniz. Səhifələrdən başqa bu mövzuya nə qədər mahnı yazılıb. Düşünürəm ki, siz onların çoxsuna qulaq asmısınız. Mən sizi YouTube-da yazdım və qabağıma bunlar çıxdı. Ya duruq, tidruq, mı kriminali kuruq, ay maşallah sən zolotoysan, yaşa dilavoy, paka maladoy. Hamının axtardığı Varovskoy mahnı. Qısaca çox maraqlı playlistləri var. Hər şeyin problemi təsirdir cümləsi artıq bir paslanmış dəmir kimidir. Aydın məsələdir ki, bu belədir, amma bunun daha dərin backgroundları da var. Bizim məktəblər, liseylər, universitetlər həbsxana disiplini yaşayır. Hər sinifin, hər qrupun, hətta hər mərtəbənin öz lotsu və həllədəni var. Və əksər hallarda müəllimlər və tədris müəssisələrinin rəhbərləri buna qarşı çıxmırlar. Birincisi bunu edə bilmirlər, ikincisi öz təhsilləri də buna imkan vermir, üçüncüsü də onlara bu sərf etmir. Əgər müəllim sözə qulaq asmayan bir şagirdi tələbəni susdura bilmirsə, ona bax belə etmək kifayətdir ki, sinifin xoruzu sındırma əməliyyatına keçsin. Başqa tələbələr də baxıb sadəcə alqışlayırlar. Çünki özləri də sinifin xoruzundan qorxurlar. Amma əziz müəllimlər, siz belə etməklə bir ayağınız sinifdə, o birisi ayağınız isə türmədə olur. Yəni nəzərə alın ki, Azərbaycanda da Varovskoy hərəkət qadağan olunsa, siz də bu söhbətlərə görə elə əsl auyeşnik olacaqsınız. Bu arada müəllim şərəfli peşədir və dediklərim hamıya aid deyil. Amma qutuya bir dənədən çox bülletin atan müəllimlər dinləməyə davam edə bilərlər. Azərbaycanda oğru aləmini kimlər və nələr romantizasiya etdilər və edirlər? İroniyasız, möhtəşəm Kurtlar Vadisi serialı. Serial hansın ki, gənclərin və hətta böyüklərin əksəriyyəti indiyə qədər düzəməlli başa düşməyib. Onu başa düşməyənlərdən biri də Mir Şahindir. Kurtlar Vadisinə baxıb, sonra bax belə bir film çəkib. Bu və bundan sonra çıxan analoji seriallar, filmlər bizim gənclərin həm geyimini dəyişdi, həm də əllərində olan soskanı biçağa çevirdi. Bax, bu romantizasiya və ideyanın təbliğatı hələ də davam edir Azərbaycanda, bizim seriallarda, filmlərdə, hətta bəzi Azərbaycan YouTube kanallarında. Halbuki Azərbaycan YouTube-unda daha əvvəl də bu mövzuya toxunulmağa çalışılıb, bəziləri ölkədəki Panyatiya daşıyan qaqli kütləsini tənqid etməyə də çalışıb, amma daha sonra daha çox pul xətrinə bu tənqid gündəli adı altında təbliğa çevirilib. Romantizasiya, monetizasiya və yaxud da ki, insanlar özləri vaxtı ilə qaqa olublar. Var oğru dünyasının terminologiyası, onların istifadə etdiyi sözlər. Bir də var Azərbaycanın pseudo-oğru dünyasının
Zorlanmış rus dilində terminologiyası. İstəyirəm siz də bəzi maraqlı sözlərlə tanış olasınız. Onları siz qaqalardan küçədə eşidə bilərsiniz. Bu sözlərin əksəriyyəti rus dilindədir və mən çalışacağım sizə onların mənasını izah edim. Varovskoy ailəmin ən vacib sözlərindən biri. Varabiskoy, Varovskoy, Varabiskoy. Adətən onlar belə yazırlar, amma bunların heç biri düz deyil. Bu sözün mənasını siz yəqin ki bilirsiniz və bunu izah etməyə ehtiyac yoxdur. Ona görə də keçirəm daha seriozun sözlərə. Dostoynu, yəni dostoyni, layiqli. Misal üçün bir qaqa dostoynu deyir ki, ona salam versinlər. Və yaxud da ki, kimsə dostoynu oğlandı, yəni bir oğlanın cəmiyyətə xeyri dəyib və o dostoynudur ki, ona dostoynu oğlan desinlər. Çox oldu dostoynu sözü, amma bu sözün antonimi də var, sadəcə qabağına ni qoymaq lazımdır onların dilində. Növbəti söz nisiryoz. Nisiryoz diaqnoz kimi səslənir. Bunun mənasını yəqin ki, siz bilirsiniz. Rus dilində ümumiyyətlə belə bir söz yoxdur. Var nisiryozni, yəni bir insan özü ciddi deyil. Amma qaqaların dilində bunun çox dərin mənası var. Əgər kimsə çox atlanıb düşürsə və yaxud çox gülürsə, o avtomatik olaraq nisiryoz kateqoriyasına düşə bilər. Və əgər sizə qarşı nə vaxtsa bu söz istifadə olunubsa, demək ki, siz hardasa böyük bir səhv etmisiniz. Как положено. Yəni, как положено, как полагается, necə lazımdır. Bu sözü tam izah etməyəcəm, başa düşülən bir sözdür. Amma bəzən balaca qaqalar bunu səhv eşidib, səhv başa düşüb, как marojna deyirlər. Nəzərinizə alın ki, marojna dondurma deməkdir. Abaznivat, abısnivat, abıznovka. Bu sözün nə tər zorlayıblarsa, orijinaldan əsər əlamət qalmayıb. Əslində, bu söz rus dilində abasnavat deməkdir, yəni nəyinsə izahını vermək. Misal üçün, bu videodan sonra Miauya kriminal qruplaşmalarının üzvlərindən biri bütün bu videoda dediklərimin abuznovkasını məndən tələb edə bilər. Əgər şəhərlərdə beləsi olsa, biz ona soska hədiyə etməyə hazırıq. Belə bir maraqlı söz var, surok. Misal üçün, bax belə şərh tapmışam Varovskoy səhvələrin birində və tez-tez bu sözü görə bilərsiniz. Surok. Surok nə olan şeydir? Əslində, surok bax budur. Gəmiricilər, məməllər sinifinə aid heyvan dəstəsindən bir tüklü. Amma şəhərlərə bu sözü yazan adamlar Varovskoy slengdə surok nəzərdə tuturlar. Yəni, flankəs neçə il həbsxanada olub, neçə il yatıb və s. Bir dənə də çox maraqlı söz var bizim Pşevada Varovskoy aləmdə. Mən bu sözü tez-tez şəhərlərdə görürəm. Zapsuga. Biz uşaqlarla çox araşdırdıq bu nə sözdür belə, analiz etdi, hətta konsilium keçirdik, bəzi mənbələrə baxdıq. Birinci düşündük ki, bu zalupa deməkdir. Sonra belə bir nəticəyə gəldik ki, bu zasluga deməkdir. Rus dilində isə zasluga sözü, ты это заслуживаешь, ты этого не заслуживаешь. Qısaca bu söz yenə sən buna layiqsən, sən buna layiq deyilsən mənasına gəlib çıxır. Bu sözü də tez-tez istifadə edirlər və heç vaxt düzgün yazmırlar. Kruk, yəni ki, kruk, bir adamın ətrafında olan adamlar və yaxud da ki, bundan. Спасательный круг. Sonuncu söz isə çox seriozun sözdür və bu söz bizim ölkədə olan qanunlar haqqındadır. Беспредел, беспредел. Yəni ki, беспредел. Mənası isə həddini bilməyən, oğru qanunlarından çıxan və s. Hətta rus dilində də bu söz kriminal aləmdən gəlib, çünki oğru aləmi yaranmamışdan qabaq беспредел sözü rus dilində yox idi. Və nə qədər belə zorlanmış əyri-üyrü sözlər var onların leksikonunda. Движение, сомнение, стремление. Mən bunların hamısını oxusam, сомнение var ki, özüm də bax belə danışmağa başlayacağım. Qaqaların dilində fuflo sözü tez-tez istifadə olunur və nəyə görə bizim bəzi qaqalarımız özləri əsl fuflodur. Birincisi, bəzi mənbələrdə qeyd olunub ki, qanuni oğrular arasında milliyyət söhbəti yoxdur. Yəni ki, əsl Varovskoy ideologiyada milliyyətinə görə ayırmırlar. Və elə çıxır ki, bütün bu balaca qanuni oğrular boşuna radikal vətənpərvərdilər. Varlıdan oğruyuruq, kasıba yolluyuruq. Əgər bu cümlə sizi ədalətli olmağa motivasiya edirsə, onda əziz balaca qanuni oğrular. Nəzərinizə çatdırım ki, Azərbaycanda artıq neçə illərdir ki, kasıbdan oğruyurlar və varlıya yollayırlar. Sənsə səndən zəif birinin telefonunu götürürsən, onu satırsan, daha sonra güya bratvaya içəri nəsə göndərirsən, sonra gəlib deyirsən ki, ana mən kişiyəm, ana da fəxr edir ki, onun oğlu balaca rekitirdi. Koronasiya prosesi. Vor aləmində bir adama oğru statusunu vermək üçün oğruların sxotkası, yəni toplantısı təşkil olunur və bundan sonra həmən insana oğru dünyasının bütün qanunları oxunur. Və yalnız bundan sonra həmən adam qanuni oğru titulunu alır və bugün bu yer kürəsində təxmini 400-ə yaxın qanuni oğru statuslu şəxslər var. Əlbəttə ki, bu dəqiq rəqəmlər deyil, amma onların sayı minlərlə deyil, bu dəqiqdir. Azərbaycanda isə 5-dən biri deyir ki, mən voram və yaxud da ki, vor həyatını yaşayıram. Ailəvi parklarda yığışıb söyüşlə danışa-danışa özlərini koronavat edirlər. Yəni elə çıxır ki, bu adamlar özləri Varovskoy gedirik cümləsində haradasa ora döndərməyiblər.
yaxşı oğlan özünə yaxşı oğlan deməz. Ümumiyyətlə bu yaxşı oğlan söhbəti hardan gəlir mən bilmirəm, amma belə gedişlə Martin Lawrence və Will Smith avtomatik olaraq qeyrətsiz və namussuzdular. Deyə bilərsiniz ki, çöldə polis var və onlar bu pseudo cinayət iyerarxiyasının qarşısını niyə almırlar? Amma polisin pseudo Barasko cəmiyyətdən nə fərqi var? Əgər Azərbaycan polisinin əksəriyyəti vətəndaşla danışıq elə qaqa dildədirsə, hansı polisdən söhbət gedə bilər? Ondan da başqa polisimizin daha ciddi işləri var. Misal üçün oturub sosial şəbəkələri monitoring etmək. Təklif etmək olardı ki, məktəblərdə sosial işçilər, müəllimlər cəmiyyətdə dəb halına gələn pis fenomenləri uşaqlara normal dildə izah etsinlər və onlardan uzaqlaşdırsınlar. Amma sonra yadıma düşdü ki, bizdə müəllimlərin əksəriyyəti elə bayaqları dediyim kimi özləri Varovskoy gedirlər. Və biz nə qədər karuseli fırlatsaq da, bizim cəmiyyətimizin kiçiyi də, böyüyü də, kostyumlu, kostyumsuzu da, iti də, pişiyi də, sıçanı da gəlib dirənir əyri-üyrü yazılmamış qanunlara, yəni panetiyalara. Ən qabaqda gedən qeyrət namus söhbətləridir. Azərbaycan üçün Verstatda, Azəri 8-dən sonra 2-3-cü yerlərdədir. Həyatın ironiyası. Və Azərbaycanda sosial şəbəkələrdə ən çox müzakirə olunan mövzulardan biridir. Əlbəttə ki, bunlar ikisi yaxşı hisslərdir və mən düşünürəm ki, hər birində bunlar olmalıdır. Və mən bu mövzunu bura ona görə bağlayıram ki, çünki misal üçün Targovlika çıxan qaqaların 10-undan 9-unun qanuni oğru abhavası məhz elə onun bunun qeyrət namusunu danışmağından ibarətdir. Qeyrət namus mövzusu nöqtəsi olmayan mövzudur, amma bunun bir cavabı var. Deyilənə görə kim nədən çox danışırsa, həmin o danışdığı şey onda yoxdur. Məntiq nə elə çıxır ki, və yaxud da ki, çox sağ olsunlar Qorki və Çexov. Demək ki, hər dəfə qeyrət namus söhbətinə edən şəxslərin özlərinin qeyrət və namus hisslərinə ehtiyacları var. Flankəsin qızı, bacısı harasa getdi, belə geyindi, yaxçı qız bunu eləməz, yaxçı qız onu eləməz. Neçəncisə mərtəbədə tək qadın qalır, əri yoxdur, deməli yaxşı qadın deyil. Oğlan boşanmış qadınla evləndi, deməli yaxçı oğlan deyil. Siz belə söhbətlərlə məhəllədə oturub qeybət edən nənələrdən fərqlənmirsiniz. Balaca türmə romantikası yaşayan AOY-lər. Varovskoy kodeksdə, Varovskoy qanununda belə şeylər yoxdur. Bunun Varovskoy aləmə heç bir aidiyyəti yoxdur. Hətta Varovskoy qanununda söyüşlə hansısa bir söhbəti həll etmək də yoxdur. Necə də maraqlıdır, bəlkə də sən heç bunlardan xəbərdar deyilsən. Çünki sənin işin gücün ona buna sataşıb, əlində yağ pendir bıçağı gəzdirib, dostoyunu olmaqdan dəm vurmaqdır. Sonra isə ana atadan pul götürüb, harasa içəri bratvaya pul göndərməkdir. Heç özün də bilmirsən hara və kimə. Bundan sonra sən özünü necə Varovskoy aləmə aid edə bilərsin, əgər sənin etdiklərin öz dediklərinə ziddir. Sənin dediyin böyük qardaşların, qanuni oğruların vaxtı ilə kasıb əhaliyə böyük köməkləri olub. Amma sən neynirsən? Əgər sən artıq bu yoldasansa və kimisə sındırmaqdan, özünü təsdiqləmədən başqa heç nə etməmisənsə, onda sən kimsən və yenə məntiqlə fikirləşəndə deməli sən heç kimsən.